Bugün e-nəzarət.az platformasının təqdimatı baş tutdu. Tədbir zamanı Real Televiziyası olaraq Yüzeyd'in ölkə üzrə missiya direktoruna qurumun rəhbəri ilə bağlı sual ünvanladıq. Sizin yeni rəhbəriniz Samantha Power haqqında kifayət qədər məlumatımız var. Hətta onun Cəhənnəmdən Problem, Amerika və Soyqırım dövrü kitabı haqqında da məlumatlıyıq. Həmin kitabda müəllif Qondarma erməni soyqırımını tanıyır. Qeyd edir ki, onun iki doğum günü var. Biri öz doğulduğu gün, digəri isə erməni soyqırımı günü. Belə bir şəxsin Azərbaycanda təmsilcisi olmaq sizin üçün narahatlıq yaratmır ki? Xeyr, narahatlıq yaratmır. Mən Amerika Birləşmiş Ştatları hökumətini təmsil edirəm. Onun fikirləri öz şəxsi fikirləridir. Mənə gəlincə isə mən hökumətimiz və Azərbaycan arasında fəaliyyət göstərmək üçün buradayam. Artıq 3 ildir ki, burada çalışıram. İndiyə qədər göstərdiyim fəaliyyət iki ölkə arasındakı əlaqələri gücləndirməkdən ibarət olub. Onun tarixi məsələdə təqdim etdiyi kitabın Amerika ilə Azərbaycan arasında əlaqələrə heç bir təsiri yoxdur. Əlaqələrimiz güclüdür. Prezidentlə çoxsaylı müzakirələr etmişik. Dostluğumuz möhkəmdir. Qeyd edək ki, Yüzeyd'in yeni rəhbəri Samantha Power, A Problem from Hell, America and the Age of Genocide, Cəhənnəmdən Problemlər, Amerika və Soyqırım dövrü kitabında mənim iki doğum günüm var. Birincisi doğulduğum gündür, ikincisi isə erməni soyqırımı günüdür deyə qeyd edib.